Sabahınız hayır, sabahınız hayır, sabahınız hayır. Melek Örmü'desiz. Gel. Hazırsınız. He? Kardeşim. Balaca, durabilsen. He? Ay, gittim, gittim. Gide, ateş Allah sorgu sapar, gide. Sabahınız hayır, bugün ne günlerden? Pazar günüdür. Yanvarın ikisi hazırlaşır o gelmeye. Bana bu seyahat necə oldu? Seçilişim var idi Las Vegas'da. Dedim, gelirsə siz de aparım, gəlməyirsiniz, gidək. Biraz bir gün de artık kalır, gəzərik iki gün. Dedilər, okey. Razılaşdıq, hər şey, biletləri falanlara aldıq, şovlara biletləri aldıq, uşaqlar için biletləri aldıq. Beşinci gün maşın yəsləmirdi ki, maşında problem olub, hansır döyür, bayramdan bağlı. Body shop da bağlıdır, yəni ustalar da bağlıdır. Və çəkiş eləyə bilməyəcək. Nəsə, biz də o qədər hazırlaşmışdı, heç nəyə də təxirə salmadık. Və dedi ki, bir iş yoxdur, yoxdur, özümüz gedək, gəzək. İyi budur, böyle hazırlaşmışıq. Gedirik, indi saat 8:20 geçir, yarısı duracaq. Yarısıdır, 4 saat yarım yoldur. Birinci dəfə uşaqların yol çıxırıq bələnsən, görək başımıza yolda bir oyun asmasa yaxşıdır. Mələk xanım, Mələk xanım, nə götürürsünüz ay Mələk xanım? Penda və pinəm. Hə, götür, götür. Parasan, parasan, onu götür də, o da pişirdir. Onu da mən yerim yolda. Evdə qalmasın, 2 gün üçün xarab olar. Ay balaca, nə edəcəksən? Patır bıraq qatarım. Hə? Long face gəldi bana. Hə? O da yoxdur. O da gedir. Çıxdıq da heç gedirik. 20 dəqiqə işləyir. 9-a tərəfəndir. Uşaqları sakitləşdirmişik. Hərəsinin qulağında naqışlı planşet. O can yılmaz demişəm. Planşet yoxdursa uşaq fikirləşmir. O məsələ. Uşaqlar. Deməli birinci dayanacağımız 1 saat 50 dəqiqədən sonra oradan da olaraq 2 saat 8 dəqiqə 4 saat yol görsədir. Nəsə bu günlə səhər-səhərini boşdur desin yollar 3 saat 20 dəqiqə görsədir. İndi 4 saat 20 dəqiqə görsədirdi. İndi 3 saat 50 dəqiqədir görsədir. Yaxşıdır, yaxşıdır. Bebi, nəyin gülüsən? Geçindir. Ay Məryəm, nəyin isən ay Məryəm? 2 saat maşında necə oturdun sən? 2 saatdir, gəldi, Starbucks-a dayandık. Məlikə hazırsan? Gəl, gəl canım, gəl, çıx, biraz gəl üçün. Bir yarım saatdan sonra təzədən tərpənərik. İçəridə adam çoxdur, həddindən artıq adam çoxdur içəridə. Bizə gözləyirik. Gəlib çatmışıq, otel budur. Parkingi buradadır. Otel özü buradadır, düşün ayağla geçsən. Self parkingdir. Valid parking var, o da ki 20 dollardır. 20 dollara maşını buradan gətirirlər. Aparırlar sənin üçün. Hava çox soyuqdur. Geri dövsən. Eləmə, eləmə, əlbə sürtmə.
Hepeliysen okey. Ha, getirirsin. Nele, normal. O sen ağzıma değmir. Okey. Saygın niye soğumun? Orada snacks şeyde var. Snacks var. Snacks maşında. Ama var kedime ağrıya gidiyor. Bas. Golden diye. Very golden diye. Very golden. Golden like him. Ben görüyorum. Even golden. Like him golden elevator. Sürtsen şeye... Kar sürtsen, ondan sonra şey işleyir. Aha, indi meleğin reaksiyası. Görev bulan reaksiyası ne olur? Ruhumuzdan haberim yoktu ama bilirəm şəhərə, görüntü şəhərədir. Ve maskara etdiyim. Topurdu. Gözlərizi yumun. Aytan xamca qabaqdan təkdir. Dengo, mən keçim, birinci mən keçim. Hazırsınız? Gəlin, xanım var. Yaxşı, gəlin görək. Hə, xoşsa gəldi qızlar. Şəhər görüntüsü olmadı. Daha şəhər görüntüsüdür, strip görüntüsü olmadı. Onun üçün nəsə mənə səhv miydi? Orada şəhər görüntüsü deyəndə bunlar bunu nəzərdə tuturmuş. Mən isə o tərəfi nəzərdə tuturmuşam. Nəysə. İkisindən sonra orada qalmışdı. Oradan qəşən şəhər görüntüsü var idi. O oteldə bu. Burada. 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 Bu da bunda. Uşaqlar yolda özlərini çox yaxşı apardılar. Sağ olun uşaqlar. Özü yaxşı apardınız yolda. Hep... Bunun da səsi çıxmadı. Elə bir yox idi maşında bu. O qədər sakit qaldı. Bu da həmçinin. 4 saat yarım yolu necə gəldilər? Mən şokdayım. Deməli, bunlar free de öyle, pulsuz da öyle. Nədir? Bunu götürdün, qaldırdın 30 saniyədən yuxarı. Əgər havada qalırsa, avtomatik hesabından çıxılır. Suyu götürdük, rəhəz. Bunlar lazımdır, boş-boş şeylərdir. Lazım olsa ancaq aşağıda var da alırlar, gəlir. Nəysə, bu da belə. Showroom kimidir. Showroom kimidir, bu da showroom kimidir. İçəcəklər də bizə aid deyil bunlar. Bunun içində nə var? Bunun da poştu yəqin etsin. Ha, şey safe burada var. Ha, bax, bax. Siz baxın, əsas sizsiniz. Sizi! Şoka düşdülər uşaqlar. Dələ eləyəcəksiniz mənə. Nəysə, yaxşı, bağlayın, bağlayın. Məriyəm. Qəşəm otelin mağazinləri var, hədiyəliydi. Burada da. Gələndə alarıq, gələndə alarıq, gələndə. Burada maraqlı tutuq şey mağazinləri var içəridə, hə? Burada nəsə restoran, şey çəkdirirlər. Burada kazino da uca başlayır. Aytan xanım deyir, mən kazino oynayıb şey eləyəcəm, partlatacağım bu günləri. 10 min deyir götürəcəm bu günləri. Gör nə qəşəm binadır. Oh my god. Qəşəm. Sonra içində girəcəyik deyəsən. Yox, budur. Bu bilmirəm nə binasıdır. Yəni bizim getdiyimiz yer, hə bizim getdiyimiz yer buradadır. Heç kim yoxdur bura. İçəridə adam yoxdur. Yəni maşın var, nə bir şey. Heç nə. Bomboşdur. Bomboşdur, bomboşdur. Demə bu günə almışdım bileti. Bura balaca marketdir uşaqlar üçün. Pastır da var. Məriyə pullarını görsək. Gör nə qədər pulumuz var bizim, hə? Hi. How are you doing?
Sökür, pastan sökür. Baby, ne kadar money var? Kim düzeltti? İçeriden çıktık. Böyle de neçə bal verirsiniz bura? Buraydı. Discover. Discover Museum. Mələk 5-dən 3 verir. Məryəm dedi mən üçün yaxşıydı. Mən də 5-dən 3, 5-dən 2. Hə, mən də belə verərdim. Biraz əziyyət çəkmişdilər, yaxşıydı. Amma heç kim yoxdur kisələbazda. Dəli eləyəcək bu yandan məni. Eləydə yenə cəhənnəm adam var kisələbazda. Burada başım heç nə yoxdur. Bura bax, bura bax. Sən can, bu nədir? Otelə gedə bilərik. Burada parkingi də oranın. Söz sizdə. Məsələn, gəldi restorana. Burada yəni bildiyim yer burayı Türk restoranıdır. Yeməkləri çox dadlıdır, xoşum gəlmişdi. Bir dəfə sup yemişdi, sup xoşumuz gəlməmişdi. Mərcimək, qalanlar hər şey yaxşı idi. Adı nədir? Mazadır, maza, maza, maza. Yəqin məzədir də bu. Hə, yəqin ki. Çəkdim sizi, buyurun. Qaranlıqdır, işıqlıdır. Yox, işıqlıdır. Deməli, oteldən çıxdıq. Yeməkdən çıxdıq, yemək 95 dolar. 4 adam o. Biraz qiymətləri qaldırmışlar, belə də döyürdü. Ürəyimdən çay keçirdim, mən də çay qalsın. İçti su içərəm oteldə, kant şeydən. İçti su verərəm, belə içərəm. Necə bildin sən? Bilmə! Bilmə! Heç vaxt görməmişəm. Bilmə! Bax, baby. 4 maşınlar burada çəkmişsin, Lamborghini, Lamborghini. 4 maşın? Hə. Hə? Otelə gedirik də, bax, görəmək üçün otellər olacaq qabaqda. Bura hələ bunun girişidir. Burada hələ çox şey yoxdur. İndi başlayacaq yavaş yavaş, böyle işıqlı binalar, nə bilim, qəşən. Böyle oteller. Sabah akşamını seçersin. Ne lazım? Bu ne özüne bak. Mama. Suyu alırız. Salım çok gezerdi. Nezi köşen yerde içsiz alır. Çok hoşum ya. O fontana düşebilir. Yoksa yok. Allah siz düşsün düşsün. Bu hava da hiç öyle düşündüm. Oturarım maşında. Pencereme açsın ses gelmez he. O da cemaat bakır be, yığışırlar. Bir de bakılmaz bir pandan da desene. Işıklar öyle bir söndürürler biraz burada. Yani böyle biraz karanlık gelir bana buraya indi. Aç bunu. Hatta yandı pandan tak tak. Bir de Paris'e de Paris'e geldi. Ara. Paris'e. Şu an Paris'e istedim. Okey, yazıldı. Ladybug. Ladybug. Burada Uje. Burada Uje. Söndür. Söndür. Buraya kim yakışı gelmeyeceğim. Burada Uje o mesele. Bir tane castle geldi. Görmür hala bunu. Görme. Onu kaydanda görecek.
çatdı otağa. Ay sen ha. Maladez, maladez. Ha? Ne? Ha. Otele gel, otele gel, geldi. Ya akşam nasıl görürsen her burada. Hiçbir şey, mənası bir dənə. Bu da bunların şəhərin görüntüsü. Otele götürülen şəhər görüntüsü deyip götürmüşüm. Mənə bunu verir, neyse. Şu çörəyimizi yedir, gəlmiş oteldə yedir. Dincəlir yedir. Şeye bakıyor, Mehmet gülmeli hadiseler, o vakti var idi. Sans ve rejissör şeyden. Az RT'den idi abi. O RT'den. Onun için kulağında bir tane böyle bir şey var, ona bakıyor. Ne diyorsun? Bey bana gel. Niye? Çünkü halterde tutmak istemem. Ha çık git, git kapını aç git. Ne? Azın kemer isteme. Ben gelin. Ne? Kim gelsin yakış? Bey ben önce gel. Ha? Ey yüreğim diye. Ben gelirim, gidelim. Ha gitme istin. Gitme istin. Yorulmadı siz. Daha gitsin. Okey bak. Okey. Acay planımı desem gidebilirim. Acay kapını aç git. Okey bak. Okey. Ben gideceğim aşağı. O snack yere, okey? Çünkü o snack yere gitmek istiyorum. Hepçim koymaz. Ne var ki orada? Ne yaptınız orada? Aldız da gelende indi popcorn mu almışsınız? Hala. Ben şunu yedim. Git bazın içinde ötürü. No. No. Bak ben Meryem'le gelirim. Nicely, nicely. Ha, götür git. Ha, Jane git. Meryem, let's go. Thank you, aslında. Ha, gidin. Credit card'ın götürürüm. Koy ulan. Ben credit kartımı koyuyorum. Yeah, this shot'u. Hmm, nasıl bayılırım. Onca uzun bir otağın nömrəsini diyersen gönder. Meryem, ben bazıyla gitmirdin, ne oldu? Ne? O ne? O atanın değil ama. Ne ne desin ondan? Snack by Lady Hat? Yes. Okay. İçimiz one snack by Lady Hat, dediği otelde testten. Ha, gidin. Ben de Meryem, gelin. Maçıdan da. Çünkü. Dolu çetmedin sen. Ha? Niye ağlıyorsun? Niye sen laf ediyordun? Bu yakın şeyden ağlıyor da bu. Emotional. Emotional. Emotional devam et. Yoksa laf eliyle ağladın. No. Laf eledin ağladın. Yine sonunda. Yine sonunda. Serious. Şampiyonun son dağılmaları. Şampiyon, şampiyon. Gittiye gitti, gitti, yatmağa gitti o. Haa bu perde hava geçendi ya bu günlere. Sen koşun gel ver he. Nice. Nice. Nice bak. Seher seher durmuşuy. Uşaklar da neyinler tabii ki. Mutluyorum bakın da seher seher ne.
Meryem ne ziyattın akşam canım? Meryem hanım sen ne ziyattın? Bugün. He? Bugün ama hala durmamışsın. Hala durmamışsın? Yatmışsın hala? Yukudasın? Sen olayım hanım canım. Ben space rocket'dayım. Ne desin? Space rocket'dayım. O oradan geldi sana. Öyle. Space rocket'dayım. Bu arada. Sonra otelden çıktıysa sen cediriyor bir nahar elemeye. Ay saatini götürmedim. Her şey bir. It's okay canım. Gede göre ne yer tapırıq. Sağ olun Seda, sen sana. 15 lira 10 lira. 15 lira 10 lira. Dün soyuq idi, bu ne ucu kalın yemiş. Alttan bir tane futbolka, üstünden bir tane köynek. Ha kızım cediriyor, şimdi girecek bu üstüne. İndi yavaş yavaş. Ayten de kalın denir. Gireyiz siz bu dükkanlara bakalım. Ha, Fairmont buradır. Gireyiz gezer. Buradan da adamları böyle bırakırlar. Düz gelirler onun içine uçurlar. Maraklı bir şeydi ama soyuqdu. Ayten istedim ben istedim. Benim böyle şeyden zehrem yedi. Çok böyle aktif adam diyorum bunlardan bağlı. Şimdi bir nefer çıksa onu seçip göstereceğim size. Aslında o kadar çok soyuq da öyle. Çok soyuq da öyle. Neden? Başım buralar böyle yerlerde. İçerilerini de çekeceğim. Yukarılar hamısı ekrandı. Böyle ekranlardı, reklamsı. Çok kaçan görseldiler. Aydın, ben istiyorum o kanata minmeyi. Delikanadır, delikanadır. Allah'ın dostum ben neydi? Dünyanın kızı olsun burada. Yine cevap böyle. Çok tatlıdırız adamım. Şu an? Meryem yine soyuldu sana. Ha? Ne de soyuqdu axı bu? Sən nə oldu sən də? Sənin qutqun nazı idi deyəsən. Sən o soyuq olardı. Əvvəl şimdi yarıya kimi getdi, gəzdi. O yarıya kimi, yarımçıq. Sonra qayıtdıq, indi gedirik maşına. Nəsə, maraqlı bir şey yoxdur burada. Uşaqlar da gəzmək istəmir. Mənə də maraqlı gəlmədi. Nəsə, belə də. En azından görmüş olduk ki, böyle bir şey var imiş burada da. Gelmişik, outlet'deyik. Görüb xanım qüsünü ne tapırıq buradan. Aslında elə də çox soyuqdur, hava günəşli yerlərdə çox yaxşıdır. Prosta köldə biraz soyuq var. Burada laf ağını çıxardıb, soyuqdur, soyuqdur deyib, əsəlsə gəzir böyrədən. Sən Məryəmi qaldırmışsan, yanından keçən boydaydın. Turn left, turn left, then the left, turn right. Uşaqlar sonunda qəfə gəldi. Ümid edirəm, mənim üçün burada pika var. Disney Store-una gəlmişik. Los Angeles-də Disney Store-lar bağlanıb, burada açıqdır. Neçə vaxtı gəlmək istəyirdi. Biz də fürsətdən istifadə edib, balacanı gətirdik bura. Burada kutkalar da olur, baxarsan. Hər iki kutka tapmamışıq. Önə geçəndə cəlaq bir dənə Məryəm mələyəsin. Oyuncaqdan çox geyim var. Bunlar da o qədər çox həyəcanlanmadılar. Burada ən çox elə geyim görünür. Bir-iki dənə orada belə yumuşaq oyuncaqlar var. Başqa bir şey demək olar ki, heçsən yoxdur. Queen dishes eləyəcək burada. Ona bunlara sual ver. Buyurunuz. Aslında bu kaşanın da hoşum geldi. Kıymeti ne de? Ben de hoşuma geldi. 79.50 gösterir. 40% olur. 40% indir. Bunu da almaya ihtiyacı yok değil mi? Ha, o da olur. Köyne çok geçen. Köyne alalım, o öskü kamının geçen kalacağı. Yes sir. Ben bunu koyayım öskü kamının köyünün üstünde. Hı hı.
Kurtka tapmadı, anca böyle bir şey taptı. Elinde içinden biraz galındı ve böyle yarım kurtka vardı. Ondan gelirse bence hiç problem olmayacak. Kıymeti ne demek o? Kıymeti 54 dolar. Ve ama bu yazı seni narahat edemirdi. Ha? Yok, hiç yok. Bu yazı seni narahat edemirdi. Yəqin o birisi çox şeymiş başlayan balası yəqin narahat edilmir. Million dollars! 25% indirimdir. Nədir Məryəm? Million dollars! Ay ay ay, ev yoxdur, qoy bacı yalaqda məndə million dollars. 5 də olmayacaq. Burada içəri də var. Tək tapdım. Yaxşı, bu da orada biləcəkdir. İndirim 54'ten 43. Ölme olarak tüvalde yazır 40% ama içeri girsen 40% bazı mallarda çoksa 25%. Thank you sir. Dediğim gibi de 4 ildir köyünü almırdım, kalın köyünü. Bir tane köyünü vardı, 4 ildir onu çeynirdim. Birini bu günleri aldım, birini de videonun birinde görsetmiştim aldım. Şimdi 2 tane köyünü var. Demek böyle çıkış 8 yıl ben bu köyünü almayacağım. Kalın köyünü almayacağım. Neyse, şimdi uşaqlar balık yemek istiyor. Burada balık restoranı var hemşire ettiğimizde. Çok soyuqdu. Bura bizden de soyuqdu. Elay'dan da soyuqdu. Biz de o soyuqa da hazır gelmemiştik. Onun için Meliko'ya... Oydu burnum kıpkırmızıydı. Meliko! Ne desen indi? Good. Meryem sen ne desen? Yakışsın. Ne diyor olabilir? Görürüz. Neye? Onu oranıca bağladım Meryem. Onu da evde izledi hamısı. Ben gelmeyi istedi restoran babıdı. California Fish Grill. Geçen videoda gitmişti. Uşaklar çok sevir buranı. Burada hiç maska istemirler. Ne yaxşı. Girir içeri. Ha, demeli restorandan çıxdıq. 54 dolar hesap çıxdı üçümüze. Bu günler səhərdir yemək zavtrak eləmişdi. Daha zavtrak deyən Starbucks'da kofi, nə bulkada belə şeylər yemişdi. 25 dolar da orada çıxmışdı. Geyimlərə ortalama 100 dolar pul çıxdı. Orada başqa üstünə almadı. Parkingə də 5 dolar verdi. İşte bugünkü hesabdan rastxodumuz budur. Axşam şoya gedəcəyik. Ona da vermişik. Nə qədər vermişik? 160 dolar 4 biletə. O da ki, biraz baha çıxdı. Niyə? Çünki qabağda yer götürdü ki, uşaqlar yaxşı görsün. So, bu günləri sabah səhər gedirik. Benzin hələ vurmamışam. 75 dolları vurmuşdum gələndə odur. Benzin hələ bu qədər də qalıb. Gedəndə vuracağam. Orada da ki, gedəndə niyə saxlamışam gedənə? Çünki çıxışda burada dünyanın ən böyük deyirlər benzin zapravkası var. Onu görmək üçün həm də özüm istirəm oranı görüm. Nə edirsiniz? Meryem, Meley dayı sana soyuq olmadı kızım, üşümürsən de. Yaxşısan? Min, əlin üşür. Əlin üşür. Mən belə göstereyim. Meryem, sen neye baksan? Bu kız yine korkulu şeylere bakır. Meryem, sen bu scary şeylere baksan. Scary onlar. Naoşnik necə hoşuna gelirse. Maşına oturan kimi birinci naoşniki salır. Sonra ondan sonra oturur. Yol boyu da səsi gəlir. Hə, bazı. Gəlmiş Starbucks'a. Bu şeyin Starbucks'ıdır. Çok kaşan Starbucks'lar var. Otelin Starbucks'ıdır. Otel de otel değil. Saraydı. Moğol içine gruplar eləbilir. Çok böyle diyor. Meryem, show cancel olub. It's okay. Meley. Show cancel oldu. It's not okay. It's not okay. Bacı deyir, it's okay. It's not okay. Geldim otele maillerimi yoxlayırdım. Gördüm ki, şeyden gəlib, lasvegas.com'dan gəlib, e-mail gəlib ki, bilinməyən səbəblərdən, axşamki show cancel olub. Valla, maillerimi səhər yoxlasaydım, belki de bir şey axşama həll edilirdi. Niye görürsün cancel olur maraqlıdır? Yeah. İndi yenə baxacağım görürüm akşama bir şey var yoxsa. Çox çətin olur inanmıram. Bir iki saat kalmış nəsə tapaq.
Hayda, nasıl şey oldu ya? Demeli, show cancel olandan sonra... Very disappointing. Okay, deneyim. Da bu da belalandı da. Okay, ama artık bak, ben diyeceğim snacks. Ama this whole time snacks almamışım. O şeyden, ona göre. Demeli, çok sürekli aşağıya gittim. Demeli, yapış, yapış. Seni de izlemedi. Gedirik otel gezmeye. Otelin arazisi çok büyüydü. Çok soğuğuydu. Neyin otelin arazisini gezer. Biraz ne var ne yok. Hadi gelmişiz. Ha kızlar? İçimiz de en yerinde gelmişiz. Demeli geldi bu arazini gezer. Seher gelmişti, biraz bakmıştı. Bir akşam geldi. Akşam yani dedim gel başka vakit gezerik. Hizmet de akşamı oldu. Orada geçen dene balon var, yeçe projektör şardı. Çok maraklı bir şeydi bu, hemen sana diyeyim. Çok geçendi. Yukarılarda mağazalar falanlardı, oradan gidip bakacağız. 3 mertebedi. Gide biraz gezer, belki uşağlası maraklı bir şey taptı burada. Bura hamısı kazinodur buralar. Restoranlar var içinde, bu şehir kimi salıblar da, böyle içine gir. Hepsine ihtiyaç olmadan gez. Hepsine gitmeye ihtiyaç olmadan gez ve her şey alışveriş böyle yeme. Yukarıda bir tane Starbucks görürüm. Burada şar. Şar ne geçendi he? Çok geçendi. Şimdi yavaş yavaş gezer maraklı bir şeyler olan da size göstereceğim. Burada maraklı bir tane ice cream, dondurma yeridi bu. Çok vintage bilen bir yerdi. Ice cream yerine okşuyor ha. Geçen iyi gelir buradan, onu diyeyim size. Burada da türlü oturmağı yerler de var. İçeride de yerler var. Çok yerler bağlıdır. Çünkü burada təzə açılıb, bir ildir səhvləmirəmsə açılıb. Mən yadımda da 3 il bundan qabaq gələndə bura birinci dəfə hələ burada remont gedirdi. Hələ açılmamışdı bura. Bura təzə açılıb, bir ildir. Onun üçün hər yer deyəsən işləmir. Bəzi yerləri işləyir, bəzi yerləri hələ işləmir. Bayaq gəzdiyimiz yerin yuxarıdan görüntüsü. Çox keçən cəldi bu qəndər. Ay. Nədir bilmirəm, amma çox iş. Bu şeyin lap üçüncü mərtəbəsi idi. Bizə cəmaat oturur eləyir də burada, yəni belə. Nəsə qayda, yoxsa? Oy, nəsə sus. Ay, bu yanlar nədir yoxşu? Bu yanlar yoxdur axı deyirsən, yoxsa var? Ha, klubdur, klub. Ha, biz indi burada gəzirik. Ha, biz indi burada gəzirik. Otel özü odur. İki otel. Bu keçiddir də, bu çölə çıxsan yoldur. Bu küçədir. Burada nə gözəyə bilər, maşınlar da çıxılır. Pula var. Oy da bu, əməlli başda işləyiblər burada. Pula var. Pul da var. Hə, bu... Yo, bizim maşın saxladığımız parking bu burasıdır. Bu mən birinci səhv saxlamışdım. Oradadır. Bu indi düz saxladığım parkingdir. Sən burada... Burada indi saxlamışam maşını, düz saxlamışam. Buradan bura gedirik. Axır arzuları yerinə yetir. Buradan birinci gündən nəsə almaq istəyirdilər. Alın indi, nə istəyir götürün. Da, gələn. Baladası var burada. Birdən çox xoşuma gəlməz, ondan önce ziyanlı şeydir. Çox yeməsin də olar. Sən də bunu götürsən. Okey, biz də su götürək də Aytan xanım. Sən də su götür. Hello, həmişə təmizlikdə. Axır cümdün də oteldə də. Hə? Arzuların yerinə yetdi. Nə qəşəm maraqlı bir şeydir burada. Vay, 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 vay. 3D görsəni, belə şişələr qat-qat yığılıb.
aşağı düşmüşəm, acımışdı. Çölə çıxmaya halım yox idi, nə üçün yoldan. Və yemək sifariş verdim. Okey, deyəsən bu 5-dir. Gəlib. Okey, yeməyimiz gəldi, çatdı. Halal qaysındandır. Çox yaxşı yeməkləri olur. Obşi yeməyə səfirəmsə 56 dolar çıxdı, qədər 8 nəsə belə bir şeydi. Sabahınız xeyir, səhər səhərin durmuşu, gedməli, uşaqlar uzanırlar, çınara baxırlar. Saat da 10-un yarısıdır. Sabahınız xeyir, qızlar. Məryəm heç buralıqdır. So, biz hazır, oteli boşaltdıq. Saat 12-də çıxmalıyıq, 2-in indi. 11-də çıxmalıyıq, 11-ə 25 dəqiqə qalır. Sağollaşaq Las Vegas'dan. Gedək evə. Lolanı götürməli yol üstü. Lolanı götürürük, ondan sonra gedirik. Hazır, gedək. So, hazır gedirik. Baxmayaraq ki, gəldik. Şoya gedə bilmədik. Covid burada çoxalır. Dünənləri ki, bir həftəyə 1 milyon, bir günə 1 milyon case artıb. Los Angeles'da da 45 min case artıb. Məyəm, get canım, hə. Ona görə çox yerlərdə cancel verilər hər şeyi. İndi nə ilə olur, biz də gəldik, gəzdik, pis olmadı, yaxşı oldu. Uşaqlar Las Vegas'ı gördülər en azından. İndi qayıdırıq yavaş-yavaş evə. Ne yazıyor? Yolun pikap eləyəcək. Dünyanın ən böyük zapravkası deyilən yer buradır. Benzin ancaq burada obuslara nisbətən bahadır. Məndə demək olar ki, qutarmışdı benzin. 46 dollar hələ gedib, 47-80 hələ də gedəcək. Uşaqlar mənə o tərəfdə gözləyir. İndi girib bir iki dən su falan alacaq yol üçün bir şey atışdırmalı şeylər. Sonra çıxacaq yola. 75 dollar tutdu. 15 qalon. 95 vurdum, qiymətdə biraz bahaydı. Bizim hazır, maşını bağlayıram. Saxlayıram burada. Yəni burada belə bir şey var ki, maşını burada zapravkada saxlayıb içəri girə bilərsən. Bunu mən də eləyirəm, belə problem yoxdur. Saxlayıram burada. Qapıları bağladım. Gedirəm içəri, uşaqlar içəridə edilə bir şey. İçəri buradır. Ay. Ay, elə başlı böyük yerdir bura. Ha, buradasınız. Ha, bir içən suvenir alaq da. Look, Məryəmin neymən tapdım. Götür. Diana. Mən neymən tapdım, amma belə. Angela. Olsun da, bu da sənin neymin tərcüməsidir. Məryəmin burada middle name-i Diana'dır pasportda. Məryəm, Diana İsmailzadə, belə gedir. Gələk o vaxtı bunu da eləyərdik. Malak Angela İsmailzadə, onu biraz dəyişdirə bilər istəsə, dəyişə bilər. Mənim burada uşaqlar üçün yer var qəşəng. İndi ayətən getdi, pul gətirsin, uşaqlar otursun, minsin, gəlsin. Orada nəsə maşınlar falan satırlar, orada baxarıq. Belə getsə, biz bir saat buradayıq, uşaqlar yolumuz var. Ona da gələcək, qoy ana gətirsin, pul gətirsin, girəcək, ona da gələcək. Okey? Vay, funniest ever road ever-di. Ən maraqlı yol səyahətimizdir, deyir mənə. Əlbə qoyma oraya, əlbə qoyma oraya. Verməsən, help. Nədir, Məryəm? Goodest ride ever-di. Goodest ride ever-di. Train good idi. Məni, monsterdir yəni, bizə. Burada yemeği gəlir burada. Nasıl yemeği yeri var desin. Mama. Yer git mamanın yanında. Yer. Mami. Abur cubur var ha burada. Mələk istəyirsə baxın öz üstün yola. Məryəm anasının yanındadır. Sən bax. İki dənə su aldı, bir dənə çipsi. Ora bura 40 dolar pul çıxdı. Baha deyir burada hər şey. Yolun ortasında deyirəm hər şey baha qoyub. Nəysə. Yolumuza davam edək. 4 saat
yolumuz var. Yəqin bir dəfə də saxlayarıq, ondan sonra da təzədən sürüb gedərik. Məryəm, çatdıq uca canım. Çatırıq uca, qurban sənə. Vay, vay, vay. Qala bilmirsən. Ona biraz su ver içsin, ona biraz su ver içsin. Bebiş su verim içsən. Ona hoş neki çıxardı ana Meleha. Çatdıq görək. Çatmışıq, saat uca 15 dəqiqə qalıb 5-ə. Çatdı evə. İndi uşaqları evdə qoyuram, gedirəm Lolanı dalıcə. Lolanı götürüm, gətirim evə. Kaliforniyada hava istidir 17 dərəcə. Orada dürənləri, sıravacın 9, 10, 7, bu belə aralıqdaydı. Hava soyuq idi, burada hava yaxşıdır. Məryəm, sən kim üçün darıxmısan? Dödi üçün darıxmısan? Lollarda quşa da dödi deyir bu. Ad qoyublar, dödi. Ay, ev üçün darıxmışdı. Görə bir şey var? Yes, var. O, bir xeyli bir şey görəm. Yey, mən right idim. Nədir? Şikayət edirsən? Hə? Nə desən, Lolli? Hə? Dödi, Başka bir yerde temizdin eve. Shop close değildi. Ha? Shop close. Yo, 7'de close lazaydı. So, sağ olasın. Bye bye. Bye bye. Videomuzun sonuna geldi. Yok, YouTube'a bye bye ile. Bye bye. YouTube bye bye.